Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Daha sonra Heydər Əliyev mərkəzi ilə tanışlıq olub. Məlumat verilib ki, mərkəz 2016-cı ilin sentyabrın 27-sində istifadəyə verilib. O yerdə Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə gənclərə göstərdikləri yüksək diqqət və qayğını əks etdirən fotolardan ibarət guşələr yaradılıb. Daha sonra 1 nömrəli tam orta məktəbin açılışı olub. Açılış mərasimində Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov, təhsil nazirinin müavini Firudin Qurbanov iştirak edib, şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov çıxış edərək gələn qonaqları salamlayıb və yeni tədris ilinin başlaması münasibətilə təhsil işçilərini təbrik edib. Bildirilib ki, Prezident İlham Əliyevin diqqət və qayğısı nəticəsində təhsilimiz gündən günə inkişaf edir, məktəblərin maddi texniki bazaları gücləndirilir. Son 3 ildə Sumqayıtda 9, 20 və 1 nömrəli məktəblərin yenidən inşası bunun bariz nümunəsidir. Bütün bunlar şagirdlərin daha yaxşı şəraitdə təhsil almalarına zəmin yaradır. Təhsil nazirinin müavini Firudin Qurbanov çıxışında bildirib ki, Sumqayıt şəhər 1 nömrəli tam orta məktəbdə yaradılan şərait Azərbaycanda təhsil sahəsinin keyfiyyətcə yeni mərhələyə qədəm qoymasının əyani göstəricisidir. Azərbaycan dövlətinə yürütdüyü siyasətin prioritetlərindən biri də insan kapitalının daha da inkişaf etdirilməsi, gənc nəslin bilikli və savadlı, yüksək intellektual potensiala malik yetişdirilməsidir. Sumqayıt şəhər təhsil şöbəsinin müdiri Arzu Alzadə bu ilki nəticələr haqqında məlumat verib, bildirib ki, Dövlət İmtahan Mərkəzinin keçirdiyi qəbul imtahanlarının nəticələrinə əsasən, Sumqayıt məktəblərini bitirən abituriyentlərin 72% ali məktəblərə qəbul olub, 150 nəfər 600-dən, 44 nəfər isə 650-dən yuxarı bal toplayıb. 1 nömrəli məktəbin məzunu, şəhid Əlzamin Mustafalının anası Ülviyə Nəbiyeva bildirib ki, uşaqlara vətənpərvərlik ruhu lap kiçik yaşlardan aşılanır və burada məktəbin rolu böyükdür. Ülviyə Nəbiyeva şəhid ailələrinə göstərilən diqqət və qayğıdan danışıb, çıxış edən müəllimlərdə yeni binada daha böyük uğurlara imza atacaqlarına söz veriblər. Çıxışdan sonra məktəblə tanışlıq olub. Məlumat verilib ki, təhsil müəssisəsi 1947-ci ildən istifadədədir. Prezident İlham Əliyevin 2019-cu il 21 noyabr sərəncamından sonra 1800 şagird yerlik yeni binanın tikintisinə başlanılıb. Dekabr ayında start götürən işlər yüksək sürətlə davam etdirilib. Məktəbin ümumi sahəsi 1,5 hektar, tikinti sahəsi isə 17100 kvadrat metrdir. Bildirilib ki, bina 4 mərtəbədən 3 korpusdan ibarətdir. Burada 3 fizika, 3 kimya, 3 biologiya olmaqla, ümumilikdə 9 laboratoriya, böyüklər və kiçiklər üçün qapalı idman zalları və bir açıq havada futbol meydançası, 390 nəfərlik aktzalı, eyni sayda yeməkxana, kitabxana, 5 informatika, qızlar və oğlanlar üçün ayrı-ayrılıqda 2 əmək otağı, hərbi kabinet və tibb otağı mövcuddur. Həmçinin hər biri 200 kub metrlik yanğın və içməli su anbarları var. Məktəbin bu ilki nəticələri də ürək açandır. Belə ki, 2020-2021-ci tədris ilində təhsil müəssisəsini bitirən 138 məzundan 114 nəfəri ali məktəblərə sənəd verib, 80 nəfər Azərbaycan universitetlərinə, 18 nəfər Türkiyə, 1 nəfər isə Ukrayna universitetlərinə daxil olub. Bu məktəbdə 2301 şagird təhsil alacaq və 118 müəllim tədris prosesini təşkil edəcəklər. Ölkəmizdə təhsilə xüsusi diqqət yetirilir. Son 15 ildə ölkəmizdə 3500 ətrafında yeni və əsaslı təmir olunmuş məktəblər istifadəyə verilib. Təkcə bu il 69 yeni və təmir olunmuş məktəbin istifadəsi nəzərdə tutulur və o məktəblərdən biri də bir nömrəli Sumqayıt orta məktəbidir. Müzik
Bugün Azərbaycanda təhsilə qayğı ən yüksək səviyyədədir. Bu sahədə həyata keçirilən hər islahat, baş verən hər bir hadisə ilk növbədə Azərbaycanın xoşbəxt gələcəyini hesablanıb. Şəmistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.